Birlikte göre meydançıdan baş verir. Yarım müdafiyeci Bissini topu Faketti'ye ötürür. Faketti ileri çıkır, o topu Anastasi'ye ötürür. Top evvelki kimi Anastasi dedi. O Mazzola'ya ötürür, yine Anastasi. O sol cinahla ilerleyir, vurur, top kapıdan yan geçir. Başla, başla beyli. Bu Çetti'di, o Olimpia stadyumundadı. Birlikte hakim Caltella cerime zerbesi tayin edilir. Cerime. Bestekarlar Gundo ve Mauricio de Angelis. Eğer sizin sevimli komandanız galip gelirse sevinebilirsiniz. Sevinin. Rejisör Sergio Carbucci. Her şey hemen o müthiş yay seheri baş verdi. Mes Ağustos'un 17'si, Cuma günü. O vakit ben öz güzel, rahat ve şen Megalopsum'daydım ve bilmirdim beni ne facia gözleyir. Ruby, neden için derman? Senin yakışı, çok geçey, yaylı permaflex düşeğinde dincel. Pasto Market, en büyük poşla satış şirketi. Pasto Market. Hemin seher hemşeki kimi ben arvadımla seher yemeğine yollandım. Dayan, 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 dayan. Birinci benim. Yol ver, geç. Magda tersi yeleme. Birinci benim. Çekil. Geç dedim. Sizin hoşladığınız likör, o adamı hiç de bezdirmez. Terazino alkolsuz içki, onu ham hoşluyor. Ha. Bugün yola düşürük. 26. Karakas moda nümayişidir. Elbette ermi de özümle parıram. Robi deniz seyahatini çok hoşluyor. O çok şattı. Çok şattı. Elə de azizim. Azizim, ben düz dedim, ha? Çok sağ ol. Helalik. Signora, smokingi de koyun çamadana yoksa? Elbette. Smoking? Gemide smoking neyime lazımdı? O ekvatoru keçen de lazım olacak, köbut. Bir de dolarları yakşı gizlet, her şey olabilir. Beni ahmak hesab edersen, bir bak. Ben onları en itibarlı yerde, kemerimde gizleteceğim. Metrudiyeti korumaya çalışmak mənasızdı. Şehirliler artık buna öğreşirler. Ben hemşe denize nifret edemişim. İndi denize nifret edilen bir adam, gemide İtalya'dan 6000 kilometre uzaktadı. Ela radyo kabul edicide, Fransa Ken radyosu, hatta İtalya'da da tuturdu. Sen niye giymişsin? Ben gitmiyorum, futbola kulaşmalıyım. Man olma. Bizi kapitan davet edip. Tüpürüm o kapitan yüzüne. Açak bunu, adamın nefesi daralır. Hava yok, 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 yok. Sen ki bilirsen, ben deniz havasına dözebilirim. Bu gemi beni bezdirdiğim, eğer teyare ile uçabilmezdik. Teyareleri vururlar, gemi daha itibarlıdır. Dikkat, kapitanın malumatı.
Sernişinlerden xahiş olunur ki, xilas ediciləri geyinsinlər. Niyə? Nə olub? Xahiş olunur, tez göyərtəyə qalxıb qayıqlara əyləşəsiniz. Ey, bu gəmi qəzasıdır, gəmi batır. Tez xilas ediciləri götür, götür. Kəməri bağla, axmaq, cəld ol, qaçaq. Pulları da götür. Kəməri bağla dedim, axmaq. Səs salma, deyən görək o nə deyir. Sakit. Yol ver, gəl, tez ol. Magda, deyən, məni gözlə. Diqqət, kapitanın məlumatı. Bunu necə giyirlər? Gəl, tez ol, tez ol. Başım çıxmır, bunu necə giyirlər? Tez ol, çıx, gəl. Deyən, məni gözlə, gedmə. Gəlirəm, Magda. Kapitanın məlumatı. Tez göyərtəyə qalxın. Yol verin, xahiş edirəm. Sən nə inirsən, Robi? Deyən, məni də gözlə. Magda, bu ilişi köməklə. Bəs, özünü gecəyə qoyma, tələs. Bundan başım çıxmır, bunu necə işlədilər? Tez ol, sən nə inirsən axı? Robi, bu nədir? İlahi, ilahi. Magda, o şişir. Robi. Magda. Ey, mənim arvadım huşunu itirib, kömək eləyin. Oradadır, uzanır. Hamıdan axıra qalan, gecikən, qəşəng sərnişinimizi alqışlayaq. Sakit olun, bu təlim həyəcandır. Bir məşqdir. Hər səyahətdə kimsə bunun həqiqi qəza olduğuna inanır. Növbəti gecə, mən möhkəm yatdığım vaxt uçan polis dəstəsinin növbəti seriyasını yuxuda gördüm. Diqqət, diqqət. Sərnişinlərdən xahiş olunur, təcili yubanmadan xilas edicilər geyinsinlər. Robi, yenə təlim həyəcanıdır. Məşqdir, demək belə. İlk növbədə xilas edicilər. Diqqət, diqqət. Sərnişinlərdən xahiş olunur, təcili yubanmadan xilas edicilər geyinsinlər. Gecədə rahat qoymurlar. Lap zəhləmizi tökdülər bu məşqləri ilə. Diqqət, diqqət. Ey, sən getmirsən? Təcili yubanmadan xilas edicilər geyinsinlər. Diqqət, diqqət. Sərnişinlərdən xahiş olunur, təcili yubanmadan. Magda! Zəhmət olmasa mənə kofe ver. Video as. Magda. Afisyant. Bu hardasa Mallorca'da baş verdi. Mən okeanda 13 min metr dərinlikdə üzməli olduğumu 22 gün dənizin hökmranlığı altında müxtəlif fəlakətlərlə üzləşdim. Güclü axınlarla, uca hündür dalğalarla, Pirelli göydələni hündürlüyündə dalğalarla mübarizə aparıb, nəhayət tamam haldan düşmüş quruya çıxdı. Burada kim var? Cavab verin. Burada kim var? Cavab verin. Beni eşitirsiniz. Kim var? Zibil! Bu lənətə gəlmiş kölkösü kəsin, doğrayın! Toxunulmaz təbiətə qarşı bu nə münasibətdir? Yaxşı dəmir beton avto dayanacaqlar tikin, yaxud motellər. Görən gözüm yoxdur bu milli parkları. İndi hara gedim?
Hiçbir lövhe gösterici yoktu. Ne olardı bir lövhe oh çekip yazaydınız ki? Bak bura, bura gidin. Ya. Yok! İlahi köme eleyin! İlan, ilan! El çek benden! İlahi, o ki timsahdı. Bu safari hayvanhanasında seyahat beni laf bezdirdi. Ben çimerliğe döndüm. Dehşetli bir istivariydi. Oh. Bilmirdim hara gidim. Sağa yoksa sola. Ben sola gittim. Siyasi eminliğe göre yok. Elbette sadece güneş yüzüme düşüp gözlerimi deşmesin diye. Ona göre bu yolu seçtim. Sen kimindi? Hey, bu kimindi? Kimindi? Bunu kim itirip? Ha? Güleçe, benim. Bir de çıkır ki ben dövre vurmuşam. Ben adadayım. İndiyse İtalyan gemisi Silson'un Atlantik Okyanı'nda faciəli sürətdə qəzaya uğraması hakkında xüsusi reportaj. Məlum olub ki, bu qəzada cəmi bir sərnişin idi. Söhbət hazır paltarlar dükkanının sahibi məşhur Signor Roberto Mincelli'dən gelir. Mikrofon karşısında onun xanımı Magda. Tapın benim zavallı Robimi. Ben ona dedim təyyarəli uçaq. O isə yox dedi. Gəminin üstünü tutdu. Qıza haqqında xəbər verəndə isə oynanmadı. Və nəticəsində bax belə oldu. Siz ümid edirsiniz ki onu tapacaqlar? Ümid sonda ölür. Ümid edirik ki o sağdır. Bəlkə də o mənə eşidir. Robi, sən mənə eşidirsən əzizim. Zavallı kuzum. Magda, ben buradayım əzizim. Buradayım. Magda, mənə eşidirsən, ben buradayım. Magda. Richard Barton, Liz Taylor'la nişanlanıb. Onların nişan mərasiminden hazırlanan xüsusi reportajımız. Sakit ol. Əsəbləşmək lazım deyil. Mən sakit olmalıyım. Mən vəziyyəti təhlil etməliyim. Mənfi anlar. Birincisi, mən adamsız, insan yaşamayan adaya düşmüşəm. İkincisi, mənim heç bir yeməyim, qıda məhsulum yoxdur. Üçüncü, burada qorxulu vəhşi heyvanlar yaşayır. Dördüncü, mənim xarici aləmlə heç bir əlaqəm yoxdur. Müsbət anlar. Nisbət anı yoxdur. Amma mən mədəni insanım. Sağlam, düşüncəli, ağıllı insan. Problemlərini onların əhəmiyyətliyinə görə həll eləməyə çalışan insan. Birinci, qıda.
kakos kozu. Tropik sərinləşdirici şirə. Mənə aclıqdan və susuzluqdan xilas eləyər. Bumerang. Əla döyüş silahı. Onun köməkliyi ilə yerli Avstraliyalılar özlərinə yemək əldə edirdilər. Sprechen Sie Deutsch? Əcnəbisiz? İspanca danışırsınız? Yaxşı. Başlayaq. Səyahətçilər və misyonerlər dərsliyində deyilir ki, o hardan atılırsa orada qayıtmalıdır. Bax belə. Mən özümə öldürücü bir silah düzəltdim ki, nəhayət ətrafımda qaynaşan quşları ovlaya bilim. Lənətə gələsən. Banzai! Yemək istəyirəm! Şeylər var ki, həzm olunmaq iqtidarındadır. Bu nədir? Bir dəqiqə, bağışlayın. Mən çox-çox üzr istəyirəm. Dayanın, dayanın. Görürsünüz, mən hamısını yerinə qoyuram. Gördünüz, hamısını düzdüm. Hər şey qaydasındadır. Götürün, o mənə lazım deyil. Götürün.
Beləliklə, aclıq məni üzüb dözülməz hala gətirdikdə, səxavətlə öz dadlı neymətlərini insanlara bəxş eləyən təbiət mənim köməyimə gəldi. Mango. Məhşur tropik meyvə. Şirəli, sulu, yumuşaq, təravətli qıda. Arılar, lənətə gələsiz! Bu təhqir edici cəhdlərin sonu bununla nəticələndi ki, mən qərara gəldim, xırda soxulcanlardan yemək hazırlayım və bununla da problemi həll edeyim. Məncə bunları qaynadıb pişirsəydim daha yaxşı olardı. Mən ikinci problemin həlli barədə fikirləşməyə başladım. Od əldə eləmək. Mərkəzi Amazoniyanın ibtidai insanlarının tətbiq etdiyi usuldan istifadə eləmək. Qığılcım yarınına kimi iki quru çubuğu bir-birinə sürtmək. Mənim əllərim. Üçüncü problem ev. Binalara rəhbərlik edən fabrik qardaşları. Bu dəfə mən təbiətdən nümunə götürdüm. Dəqiq desək quşlardan. Həndəsə alimə adlandırılan quşlardan. Onların qeyri-adi yuva tikmək bacarığından. Mən məharətlə bunun sirrinə yiyələndim. Yəni təsəlli havadır. Tropik adalarda hava həmişə çox gözəldir. Yaşayış yeri. Çox qəribə bir hissiyat. Mənə elə gəldi, burada nəsə gizli, sirli bir müəmma var. Sanki kimsə gözümə göründü, kimsə uzaqdan mənə göz qoyur. Çox-çox illər bundan əvvəl bu mağarada kimsə yaşayır. Lənətə gəlsin, bu nə idi?
Mesela dediniz? Öyle değil. Zahmet olmasa kurtarın. Besti. Beni başa salmak lazım değil. Kurtarın. Yoksa basarım bu dengesiz sobaya. Bu mağarada kim yaşayıp? Kesikli şüvül. Vaxt zaman qeyd olunub, nişanlanıb. Bu mənə uşaqlıqda oxuduğum bir hekayəti xatırladırdı. Burada yazılmışdı. Mən öz sadiq dostum Cümə ilə 27 il burada yaşamışam. Bu dünyada nəyim varsa, gəmi qəzasında taleyin nə vaxtsa bu ada yatacağı zavallıya qoyuram. Bir aylık böyük zähmetten sonra bu korkulu yer yeniden öz evvelki görkemini aldı. Robinson benimle fəxri derdi. Ben sözümle o kadar da fəxri eləmirəm. Bunu bura qoyuram. Gələn dəfə ancaq pasterizə edilmiş süd ver. Aydındır? Günlər dəhşətli dərəcədə yeknəsək keçirdi. Mən bu adada yaşamağa hazırlaşırdım. Bəsdir, mənə şək şübhə ilə baxdın. Bu tələdir. Yəqin ki, ona hansısa bir vəhşi heyvan düşəcək. Bu mənim öz şəxsi ixtiramdır. Mən ticarət institutunda oxumuşam. Bəs siz nə bilirdiniz? Qaçmaq fikri heç başımdan çıxmırdı. Bu mənim arzum idi. Mən buradan keçən gəmi görmək ümidində idim, ya da gəmi düzəltmək. Köhnə dənizçilik kitablarından öyrənib gəmi düzəltmək. Zibil. Video az. Bir neçə gün gərgin işdən sonra mən möhkəm və davamlı qayıq düzəltməyə nail oldum. İnsan duhası bəxtin dönüklüyünə qalib gəldi. Aydındır? Nə baxırsan? Bu İtaliya bayrağıdır, Panama yox. Hər şey qaydasındadır. Səni ikinci Robinson adlandırıram. İtalyan qardaşları. Amma mən təslim olmadım. Bu dəfə biz həqiqətən çıxıb gedirik. Siz heyət üzvlərisiz, bildiniz? Bu sinyorita isə həmişəki kimi bizi təzə südlə təmin eləyəcək.
Gidek. Siz yalnız ileri bakacaksınız. Otur burada. Lanete gelsin bu adanı. Elveda. Yok yok. Yok. Dayan. Yırtıcı balık. Yok. Cehennem ol. Çık git. Git yoksa seni bıçaklayarım. Reddol. Reddol oradan. Yok. Ben zarafat eledim. Buna ile böyle dedim. El çek benden. Yok, yok. Sal'la birlikte benim sivil alemle akırıncı elagem de nehenk yırtıcı balığın karnına gitti. Benim akırıncı elagı bastığım sevimli radyo kabul edicim de indi ben tenhayım. Bağışla, bağışla Mary. Bu Chetti'di. Stadyondan. İndi hakim Caltella. Lazio cerime zerbesi vurmaya hazırlaşır. Gammaz kütbeyin. Çerenle. İstirahat günleri, hem şekik mi, ben dostlarla poker oynamaya oturdum. İki defa artırırım. Çip. Ben pas. Ben de pas. Benim kartıma bakırsınız. İşareler vermeyin. Bu nedir böyle? Bağışlayın, telefon. Götürün benim kartlarımı zahmet olmasa. Alo? Pina. Niye zey vurmuşsun? Benim konaklarım var. Ha, yakışı. Hemşeki yerde danıştık. Helalik. Ha.
Bağışlayın, ben bir yere gitmeliyim. Benim evazımı oynayın. Sonra hesablaşarız. Yaxşı, ben gittim. Ciao, Bina. Scusami se ti ho fatto aspettare. Come siamo belle oggi. Sei stata dal parrucchiere, eh? Bina, di la verità, lo fai per farmi ingelosire? O perché sai che io sono pazzo per il mogano, eh? Bina, sono molto solo io. Bina, sono solo. Sono molto solo. Sono solo io. Kes sesini ahmak mumla. Biz Monte Carlo'da after rally'deyiz. Sclera Cassoni'nin Foteraldi, Niki Laude ön direli çıkır. Diğerler de buradadır. Biz tribunadan geçerek şahsada Rainer'i salamlayırız. O çok kocalıp. Elza Martinelli de buradadır. Onların hamısı kocalıplar. İrelden belki kimi Niki Laude'di. O da çok kocalıp. Bir büyük, bir de uşakçıl. İcazı verersiniz. Çok sağ olun. Deyin, bura boştu. Bugün ne gösterirler? Hansı filmdi? Aa, yine Deniz'den. Deniz hakkında. Çimirler. Yok yok, ben yatmıram. Təəssüf ki, bu mənim arvadımın sandığı idi. Müxtəlif zirzibillə dolu. Bu axmaq qadın hər zaman bunları özü ilə daşıyır. Bahalı paltarlar, alt paltarı, şəffaf tumanlar, pariklər, krem, ətirlər, dizilratlar. Yenə lənətə gəlmiş paltar. Və nəhayət, mənə sevinç və sakit bir qüssə gətirən mənim köhnə, mənfur smokingim. Keçmiş günlərdən bir xatirə. Brooklyn, unutulmaz bir dağıt, zövk. Tük dartanla üzümü kırıxıb, dırnaq tutanla saçımı kesip, evvelki görkəmimə yeniden sahip oldum. Ama yerişimi yadırgamıştım.
Sivil insan yerişi yeriye bilmirdim. Benim sevimli çekmelerim teleye çevrilmişti. Hadi. Kaşen kadındı. Yok. Ama varlıdı. Bire. Ben gelirim. Kaş indirem kapını hiç kime açmayasız. Onsuz da burada hiç kim yoktu. Akşamınız hayır. Ha, görüşerek. Salam, Jean Carlo. Sana zeng vurarım. Görüşerek. Yaxşın oraya. Hissediyorum ki arkamda kimse durup çektiğime bakır ve bu onun hoşuna gelmez. Cehenneme gelsin. Bildin azizim. Benimse bu manzara hoşuma gelir. Bir mucizedi. Nece de rahat. Yüngül nefes alırım. Sizin ne vaxtsa qara basıb, benim başıma gelir. Sen özün de korkursan, ha? Bilmeyeceksen. Oh.
Kayık. Kayık. Kayık, kayık. Bu defa ben hemşire gideceğim. Elveda, ben daha buraya gayet mi? Sen? Ha? Deli olmuşsan? Kayığı niye sındırırsan? İndi senin kelleni dağıtarım. Dayan. Ne de? Beni adadan bırakmak istemirsen? İndi görersen. Çık sudan. Açlar. Haradasın? Ha? Bire çıkır ki sen cümesen, ha? Bense Robinson. Sen cümesen, bense Robinson. Deyan, korkma. Para bele. Ey, kaçma, buraya gel. Lanete gelesen korkma. Ben sana değmerem. Dayan, dayan. Onsuz da seni tutacağım. Teki, teliye düşeydin sinyarina. Dayan, elime geçersen. Gülürsen ha? Geç bu yana. Beni deli edecek. Kömeyliğin, xahiş edirəm. Kömeyliğin. Kendini kes. Bak onu götür. Ha. Kömeyle mənə. Yavaş. Bərk əzildim. Çok bərk. Başım ağrıyır. Başım. Benim elim de ezilip yaman ağrıyır. Elim pis ağrıyır. Çok pis. Kömeliyin. Elim. Bak ora. Ağrıyır. Sağ ol əzizim, çok sağ ol. Sen başa düşmürsən ne deyirəm, ha? Mən sə deyəsən başa düşürəm. 200 il bundan əvvəl necə olub? Cümə ilə Robinson arasında olanları deyirəm. Sən canlı şahidsən. Onların münasibətləri heç də kitabda yazılan kimi olmayıb. Mənim yaşadığım yerdə sənin kimi qızlar çoxdur, amma onlar sənin kimi cazibədər deyirlər. Onlar biz tərəflərə ev qulluqçusu kimi gəlirlər. Çoxu da evdə hər şeyi eləyirlər. Nə desən? Hər şeyi. Sən başa düşürsən, hər şey nə deməkdir? Qəşəng, qara, dadlısan. Mən səni yiyəcəm. Video az. Bunu nə yiyirsən? Tullanmaq istəyirsən? Bu bunu yiyir, bro. Qəribə davranışdır. Bu bunu yiyir, bro.
Doğrudan da garibedi. Vəhşi qız az qala məni danışıq qabiliyyətindən məhrum eləyəcəkdi. Cümə! Cümə, haradasan? Bura gəl. Qorxma, sənə heç nə eləmərəm. Cümə! Hiləgər qız, mən səni gördüm. İndi sənin Robinzonun gəlib yanını şapalaqlayacaq. Gəl bura görüm. Gəl, gəl yanıma. Mən sən... Mən təsadüfən sənə toxundum. Heç vaxt bu boyda orangutan görməmişdim. Kömək eləyin. Ey, o ardımca qaçır. Maqumbi! Maqumbi! Mən? Sən əminsən ki, bir də heç bir anlaşılmazlıq olmayacaq? Makuya, makuya. Bakın. Sağ ol. Çiçək. Çiçək? Çiçək. Anuba. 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 Bu eyni şeydi. Mulna. Mulma. Mulna. Mulna. İstəyirsən? Abako. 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 Abako, yaxşı. Abako. Mən Robi, sən Cümə. Yox, mən Robi, sən Cümə. Yox, mən Robi, sən Cümə. Mən Robi, sən Cümə. Mən Robi, sənsə Cümə. Dayan. Ağlıma əla bir fikir gəldi. Mən Cümə, sən Robi. Mən Cümə, sən Robi. Doğrudur, aferin. Doğrudur. Aha. Gəzmək. Dayan. Bu, nəfəs almaq. Mən nəfəs almaq. Mən nəfəs alıram. Mən nəfəs almaq. Gəzmək və nəfəs almaq. Və nəfəs almaq. O. Sevmək. Sevmək? Sevmək. Gəl bura. Sevmək. Burada uzanaq, altınıza bir şey salaram. Sevmək. Mən sevmək. Mən gəzmək. Qayıt. Mən nəfəs almaq. Gəl bura, gəl. Sevmək, gəzmək. Burada sevmək. Sevmək, nəfəs almaq, gəzmək, sevmək. Bahaka niyə qada? Bahaka? Bahaka? Cümə? Hə? Su gətir. Su. Çox sağ ol. Buyur, Robi. Aferin. Təbrik edirəm. Çox yaxşı. Ümumiyyətlə, indi sən məni çox gözəl başa düşürsən. Elədir, hə? Elədir. Səni başa düşür. Yəni, biz
Seninle dostuk. Biz dost. Dostuk. Dostuk. Ben senin refigenim. Senin refigen. Yok. Düz değil. Ben senin refigen değilim. Ben asla senin refigen değilim. Ben senin dostunum. Çünkü ben tüklü bir kişiyim. Sense kadınsan, kadın. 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 Onlar bu adada ilişim kalıplar. Bu kişi ise... Kadın. Bu kişi ise il yarımdı kadınla, yani o adada tek yaşayıp. Onlar neynemelidiler? Cevap ver, neyniller? Neyniller? Kişi ve kadın at çapmak. Maraqlı adetiniz var. At çapmak. Ov eləyirlər, onlar ova gedir. Ela, ovdan sonra eve gelir ve il yarım adada tek kalan kişiyi kadınla neynir? Tüklü kişiyle kadın neynemelidir? Başa sal. Neyniller? Kişi ve kadın yemek. Yaxşı, yediler, obladılar, yediler. Sonra eve geldiler. Onlar evde neynirler? Neynemerdiler, ha? Evde. Neynirler? Neynirler, de. Neynirler? Ha. Dindin. Dindin? Bu ne demekti? Dindin. Dindin, yani... Dindin. Ela, gel bunu yuvanmadan eləyək. Ha. Yox. Cümə və Robi, dindin olmaz. Necə yəni olmaz, niyə? Gəl, izah eləyir. Gəl, gəl. Yaxşı. Sən ha, gəl, ora gəl, gidək, gəl. Ora. Yaxşı, gəlirəm. Biz hara gedirik? O istemir. O kimdi elə? Ulu Tanrı Magdu. İlahi, Magda. O benim arvadıma oxşayır. O çok ciddidir. O deyir, bu adada subay kız kişiyle ancak toydan sonra görüşebilir. Bak, ben kayığı ona göre sındırdım ki sen mecburi burada kalasan. Aa, başa düştüm. Bir aldaki belədi, onda niye elə burada eylənməyək? Çünkü ulu tanrı Magdu, eğer ben toydan evvel seninle danışsam, o çok gazeplenir. Həddindən artık çok. Əzizim Cümə, bu necə ola bilər? Mədəni inqilabdan sonra 68-ci ilin may hadisələri, avrokommunizm, tarixi qarşılıqlı güzəştlər və hər şeydən əvvəl feminizm meydana çıxır və məhz qadın mənə deyir, yox, sən bunu eləməməlisən, çünki hansısa daş parçası izin vermir. Mümkün deyil, ola bilməz. Tanrı Magdu qəzəblənər. Söz qaytarmaq olmaz. Ya, onun adı nədir? Magdu. Magdu. Magdu! Sen zibilsen, murdar! O da senin yüzüne tüpürdü ve seni söydü. Eğer adanı təhqir eləsən, mənə vaxtından evvel toxunsan, o bərk gəzəblənər. Və salam. Sen de bunu bilməlisən. Cümə, bəzən sen məndə mərhəmət oyadır, bəzən də riqqətə gətirirsən. Yaman külək qopdu, hə? Bu külək deyil, o hirslənir. Sən necə də tərssən. Yaxşı, mən sənə sübut eləyərəm ki, bu sadəcə mövhumatdır. İndi sübut eləyərəm. Kömək eləyin. Qaçıq. Ha, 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 ha.
Dayan, bu herif nerede? İlahi, korkma, korkma. Magdo. Bu sensin. İçime isteyelim. Tulla onu, yok. 3 ildir ben onu açabilmirim. Tulla. O açılmır ki açılmır. Vurulup açılır. İçmey. Demeli? İçmey, içmey. O mekanik idi. Yaxşı. Gel Robi, gidey. Bəs içməyək? Bir dəqiqə belə rahatlıq yoxdur. Qoymurlar dincəlim. Kazay. Perché tu triste? Vedi, è bello qui. È bello, c'è il sole. Ma vedi, il fatto è che secondo i miei conti, lì, del palo con le tacche, al mio paese, ora è Natale. Natale? Cosa Natale? Natale. Compleanno. Insomma, una festa inventata dall'associazione commerciale. È un giorno nel quale tutti si fanno dei regali. Regali? Ah, già, che tu non lo sai. Non so come spiegartelo. Ecco, vedi, i regali. I regali sono uno scambio di cose del tutto inutili. Una volta io ho ricevuto 72 agende tutte uguali, con attaccato una palla di marmo da 15 tonnellate. L'unico bel regalo di Natale è il panettone. È il panettone. C'ho una voglia di mangiarlo. Ci darei una morsicata. Questo mio regalo. Si sente il mare. Si sente il mare. Si sente il mare. Ma è 27 mesi che sento il mare io. È come se mi dessero dei calci in culo. Io voglio la televisione, hai capito? Voglio la televisione. Posso fare io la televisione? Xanımlar və cənablar, axşamınız xeyir. Biz Castro Cara'da Xalq Mahnıları Festivalındayıq. Buyurun, baxın. Başla. Agdonei ratini, agdonei beyni, agdonei ratini, agdonei beyni, idoma iz anu, osidomile, idoma iz anu, osidomile. Agdonei ratini, agdonei bene, agdonei ratini, agdonei bene. Yaxşı xalq mahnılarını xoşlayıram. Aşi maha kuşi maki şomakarnamu. Robinson TV, veriliş bitti. Siz mənə Senyor Robinson diye müraciət eləməlisiniz. Aydındır? Robi. Ha. Nahar hazır. Yenə balıq. Bu sözdən ürəyim bulanır. Bugün balıq deyil. Bugün naçın baldur. Naçın bao, sən ördək tapmışsan, hə? 400 metr yüksəklikdə. Bu naçın baonu necə vurmuşsan axı? Çox asan. Necə? Sənin silahınla. Yox, yox, toxunma, toxunma. Bu öldürücü silahdır, qorxuludur. Bu çox asandır. Gəlir. Gördün? Çox asan. Sən qoçaqsan. Niyə qoçaq? Sən öz silahından istifadə edə bilmirsən? O geri qaydanda mənim problemim olur. Sən ov ovlaya bilmirsən, balıq tuta bilmirsən, heç nə bilmirsən. Çünki mən həddən artıq mədəni adamam və əgər balıq istəyirəmsə, pul götürüb onu pulla alıram və yeyirəm. Balıq üçün tələ yemi?
Aydındı, sana her şeyi sahilemek, başa salmak lazımdı. Benim vatanımda hamı nese eleyebilir, nese bacarır. Mesela ben paltar hazırlayabilirim ve ben pal paltar hazırlayıram. Bazıları hatta maknubao da hazırlayabilir ve benim tele yemim var. Ama ben onu evimde saklamıram, ben ihtiyatlı adamım. Ben tele yemini evden uzakta saklayıram, orada bank adlanır. Böylelikle ben maknubao istiyorum. Ela, ne inirem evden çıkıp gelirim banka, tele yemini götürüp gelirim. Kimdeki maknubao var onun yanına. Tele yemini ona veririm, o da bana ne inir maknubao'nu verir. Beso tele yemini ne inir? O ne istiyor? Tele yemini götürüp şüphesiz ki yaparım koyur evden uzağa banka. Çünkü ona paltar lazımdı, o evden çıkır, banka gidip oradan tele yemini götürüp yanına gelir. Yemin bana verir, ben de ona paltar veririm. Sonra ben yemi götürüp aparırım evden, uzakta yerleşen banka koyuram. Bak bile. Bağışla, belelemey olmaz. Tele yemi lazım değil. Ben seni herden başa düşebilmirim. Bunu sen hazırlamışsan? Ha, biz bunları fabrikte tikirik. Geçen değil. Giyin göre necedi? Ben giyineyim yok. Bu kadın paltarıydı. Ben onu giyebilmerem. O açık kadın paltarıydı. Dekolte. Senin ülkende kadınlar çılpak yoktu? Yok, teessüf. Benim ülkemde kadınlar bezenir. Min hokkadan çıkırlar. Bak, sandık cürbecür paltarlarla doldu. Göstereyim. Göster. Gel buraya. Bak bile, giyin bunu. Sonra bunu götür. Yakin sana yakşı gelir. Ümit varım. Böyle yakşıdı. Sen ne inirsen? Yok. Bunu başa giymirler. Queste sono le. Muta, muta. Te le metto. Come? Guarda. Ti faccio vedere. Dammi la gamba. Questo piede, metti piede, metti piede qua dentro buco. Ecco. Brava. Poi infiliamo su così e tiriamo su. Mi fa male. No che non fa male. Aspetta, tira bene su questo. Tu hai un po' di roba lì, ecco. Oh, queste sono le mutande. Oh, questo invece è il... Ma scusa, sì. Quando io farei pipì, bagnare tutto. Ma quando fai pipì le togli, no? Allora perché mettere? Come? Ma... no, è la civiltà. So, non si è capito bene. Ecco, adesso mettiamo il reggicalzo, sì. Ecco, bisogna mettere con i gancetti. Fa male. Mi dispiace, gli accetti, quella di calza. Fa male. E questo qui invece è... Togli una. Come? Alza su una. Ecco, questo. Ecco, questo così si mette il reggiseno. Non ti piaceva il mio seno? Come? Il tuo seno mi piace moltissimo a me. Allora, perché è coprito? Ma io non l'ho coprito. È che questo è il reggiseno. Tira su il... A me non servire questo. Lo so, a te non serve, ma però conosco una che... E poi ci sono queste. Queste sono le calze. A rete. Donna tuo paese, con queste prende pesce? Beh, dipende dal tipo di pesce, infatti. Ecco, dammi queste. Calze serve solo per quello? Beh, qualche volta serve anche per il freddo. Veramente, perché fa tutte queste pieghe? Video as. Bu senin kabilenin dövüşçüsüdü. Ne danışırsan, bu benim arvadımdı. Arvadım. Arvad nedir? Arvad, bu öyle bir şeydi ki, ben onunla dindin eliyirem. Sen dövüşçüyle dindin? Yok. Ha. 21 yıl dövüşçüyle dindin elemişem. Ben seni başa düşebilmirim, Robby. Neyi? Niye senin giyinmiş kadınlar hoşuna gelir? Çünkü ben bunu hoşlayıram. Ben çok isterdim sen de güzel olasın Cüme. Ben bunu sana hiç vakit dememişim ama ben seni severim. Ben seni çok isterim Cüme. Gel buraya. Bu kimdi? Yine de o? Magdu. Magdu. Bağışlayın. Yok, yok, yok. Bu oyun idi. Senyor Magdo. Sinyalina günahkardı. O bana tokundu. Bağışlayın, senyor. Bağışlayın. Her şey yaxşıdır. Böyle, ben yatım. Geceniz hayra kalsın.
bakma. Hem çekik mi? Tek, tenha uzanıp yatırım. Ha, Magdu! Magdu değil, bu benim Cüme. Sen nedirsen, az kalmıştı ölüm. Bu ne zarafattı? Bu zarafat değil. Ben başa düştüm ki senin ağ ve giyinmiş kadınlar hoşuna gelir. Ben de indi ağ ve giyinmişim. Hoşuna gelirim. Git bir özüne bak, hayş eliyirem. Bunlar senin için değil, güzgüye yakınlar. Lütfen hayş eliyirem. Lanet şeytana. Bir bak özüne, tamam onun içindesin. Ne yoxşuyursan? Bunu senin için eləmişim. Sen ise hiç ne qan eləmir. Az kalmıştı yüreğim partlasın. Benim sol tarafım demek olar ki iflic olub. Cüme. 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 Bura gel. Gel bura Cüme. Sana ne oldu axı? Menden incidin? Kulağız Cüme. Senin xasiyetin dəhşətdir. Ben zarafat elədim. Sen öyle bu görkəmdə də yaxşısan. Gözəlsən. İnan mənə. Doğrudan gözəlsən. Görürsən, ben sana toxundum. Ama bizim Magdu hirslənmədi. Hiç hırslanmadı. İkinci ay çıktığı için Tanrı Magdu hırslanmadı. İkinci ay? İkinci ay çıktı? Aa, doğrudan da. Bilirsen, cehennem olsun her şey. Ben sana izah ederim. Demeli, biz seninle belirleyek. Ben ve sen, biz... Din din... Eleyebilirik, ha? He. Da voi fate così? Sì. Solo così? Così. Ecco, perché da noi... No, insomma, da noi è differente. Come? Ecco, da noi questa cosa qui del naso non la facciamo mai, mai. No. No, da noi la donna è una donna che vuol fare zinzin, eh? Oh. Tu vuoi fare zinzin, no, spero. Sì. Allora, da noi la donna... Te lo faccio vedere. Ecco, da noi la donna si mette giù così, no? Molto rilassata. E l'uomo? L'uomo. L'uomo, l'uomo, attenzione allora. Allora l'uomo è una bestia, no? Allora si apre così come un condor e poi va giù come un maglio. E comincia con una violenza. Così? No, non me lo ricordo più. Sono un po' fuori allenamento. Birinci defa seninle görüşmek isteyende korkmuştum. Belki bu öyle onlandı. Sen... Masigonik bro sözlerini deyip benim başımdan ele vurdun ki doğrudan sen beni vurmamıştan qabaq beni keskin surette Mugunya adlandırdın. Yadındadır? Mugunini. Mugunini. Biz kiminse başını partlatmazdan qabaq üzr istəyirik. Mugunita. Yani bağışla. Sözün mənası ondadır ki ben sizi incidirəm bunu istemeden. Bəs sen menden üzr istəyə bilməzdin? Mugunini Robi. Ha, konuşuyor mu kardeş? Ha, konuşuyor mu kardeş? Ha, konuşuyor mu kardeş?
Bu kimdi? Nedirsiniz? Siz benim burnumu sanırsınız. Bu kimdi böyle? Bizim kabilenin dövüşçüsü. Benim nişanlımdı. Az kalmıştı. Burnumu yerinden çıkartsın. Sen ona ne demişsin ha? Seni sevdiğimi. Mugni'nin bu. O ne deyir? Deyir indi sana gösterecek. Allah. İndi o ne deyir? Taş aktarır. Taş aktarır. Yok, o balacası yerine düşer. Yok, o birisini götür, balacasını. O birisi yakşıydı, o ne deyir? Mugunini bu Mugunini. O dedi Mugunini. Bağışlayın. Beni hara apardığınızı diyebilmezsiniz. Xahiş edirəm. Eğer mümkünse. Benim kabilemin yaşadığı adıya. Böyük başçı karar kabul eləməlidir. Bir kadın iki kişiyle yaxşı değil. Xırdaçılıq eləmək lazım değil. Siz axı sivil adamlar değilsiniz. Niye de bizim kimi eləməyəsiniz? Bizdəkilər üç nəfəri de sevə bilərlər. Necə? Üç nəfərə sevgi. Bizdə tez belə olur. Cütlük iki yox, üç nəfərdən ibarət ola bilər. Məsələn, tək mənimlə yox, onunla da yaşaya bilərsən. Qaridako. Baxıqumana gəşi, aqulumana zindi, baxıqumani. Vəssalam, mən geri çəkilirəm. O sizindir, götürün. Yox, lazım deyil, buyurmayın. Hoş geldik. Çok sağ adam. O niye kışkırır? Ne oldu? Niye gülürler? O ne dedi? Başçı çok müdürüktü. O deyir ki, mən almaq üçün sən Maldina ile vuruşmalısan. Bak bununla. Bu heyvanla? Yok, mən karara gelmişim ki, benim yaxşı tanıdığım bu kız bu cavanın arvadı olmalıdır. Onlar birbirinden razı halda hoşbəxt yaşayacaklar. Mense tezlikle İtalya'ya qayıdıram. Mən belə karara geldim ki, İtalya'ya qayıdım. Tercüme elə. O ne deyir? Bu ne deyir? Onlar başçının sözünə qulaq asmadılar. Allah, nə vaxt başlayırıq? Mənim səbrim çatmır. Tez olun başlayaq. Poetik yarış. Yani? Her birimiz şiir koşmalıyıq. Sen de koşmalısın. O ne dedi? Güneş çıkanda isti düşür. İndi sen. Ben? Bir dakika. Bir dakika.
Yerde hayat yarıya çatanda, ben turan vakti özümü meşede gördüm. Tercümeyle. Havuşika ma şahiki, havuna şema manaki, havuşiki ma kabaki, havuşi maka bagaya. İndi isti daş. Kim əlində qızdırılmış daşı qışqırmadan gətirsə, o qalib gələcək. Bacararsın. No. Yok, ben onu götürürüm, sen götür. Oyundu böyle. Serhat olmayan oyundu. Necə alındı? İndi isə, Robi, sən çox çətin bir sınaqdan keçməlisən. Aclıq sınağından. Aclıq? Onsuz da bir həftədə heç nə yeməmişəm. Kim aclığa daha çox dözsə, o da qalib olacaq. Mənə elə gəlir, bu heç qanun deyil. Cenevrə Vəkillər Şurasına ziddir.
Video us. Tutarım bu dehşetli komedyanı. Ben İtalya sefiriyle danışmak istiyorum. Bizim olduğumuz bu yer nece adlanır? Kim diyer? Kahiş edirem. Kimse benim yerime çıkabilir? Afisant. Ben öyle geldi ki biraz duzludu. Hesap edirem. Zeng elemek lazımdı. Hanı yangın söndürenler. Ne olup? Qeyd elemeliyem ki ben hala tam pişmemişim. Dobro! A diavolo! Qui c'è? Faccio presente, qui sono ancora ardente! Non sono corso con me! Buongiorno! Apra! Yuma, yuma! Yuma! Sen şatsın? Neden danışırsan? Az kalmıştı. Beni kazanda pişirsinler. Bu bizim toy kabağı temizleyici vannamızdı. Narahat olma. Toy? Başçı kararı aldı ki ben senin arvadınam. Ben axı bütün yarışı uduzmuşam. Mesele lepumdadı. Mandina çok güçlü döyüşçüdü. Ona kadın lazım değil. Sensiz zayıfsan, sana kadın lazımdı. Senin kayığına kalmak için. İndi Robi ve Cüme ömürlerinin axına kimi bir yerde olacaklar. Reis ne dedi? Bağışla müdür. Ne dedi? O istiyor ki biz dindini burada eliyek. Qui di fronte a tutti questi gentiluomini. Sì, questa usanza di nostra tribù. Quando due sposi essere felici per prima volta, tutti devono vedere. Per dividere la felicità insieme. Fare felice venerdì. Non paura. Oh. Fare felice venerdì. Sì. Fare felice venerdì. Sì, troppi. Sì. Faccio felice. Faccio felice venerdì. Permesso, eh? Oh, scusate. Io volere zinzir. Un momento. Un momento solo. Oh, mi dia un attimo. Ho bisogno di concentrazione. Scusi. Adesso lo faccio. Sentite, cari, per una mezz'ora solo non potreste chiudere gli occhi. Venerdì, ti devo fare una confidenza. Io ho la sensazione che con tutti questi amici qui intorno a noi, io non ce la farò mai. Non ti preoccupare, amore Robby. Non ti preoccupare. Non mi preoccupo. Robby è venerdì. Sì. Hanno tanto tempo. Yarım ilden sonra ben tamamıyla bu tayfanın enenelerine alıştım. Ben de hatta mensuliyet hissi yaranmıştı. Arakaba baba, arakaba baba. Arriva baba. Arriva. Arriva baba. Arriva. Robby. Robby. Din din. Zindin? He. Makuba? Makuba yok. Makaki. Bes makaka.
Burada uzanak, ha? Uzanak. Eminsin ki bizi burada hiç kimse görmez? Eminim, görmeyecekler. Doğrudan? İllahi bu yuhu değil. Nihayet seninle tek kaldık. İkimiz. Eşittin cüme. Onlar nakka balığı tutublar. Gidek bakak. Yok. Biz gitmeyeceğiz. Niye? Nece niye? Ahır ki biz tek kaldık Robi. Biz tek azizim. Sen ve ben istediğin kimi hiç kim bakmır. Sen eminsin ki buraya hiç kim gelmeyecek? 100% eminsin. Cüme emindi. Amore Robi. Amore. Amore. Venerdì. Oh, non vorrei che, non vorrei esagerare. Ho la sensazione che mi stia succedendo qualcosa. Mi sto deformando io. Oh, oh, no, venerdì, scusa. Non controllo più la situazione. Oh, ah, ah. Il calcio, minuto per... C'è la radio, minuto per minuto! La partita! Ciotti dall'Olimpico! Robi! Ok, da poco, capongo! Budur o, budur! 1-0 hesabıyla leç aparır. Benim kabul edeceğim. Ona dokunmayın. Coca-Cola, bu benimdi. Her şey Akula'nın medesindeydi. İnanılmazdı. Kulak atsana, işlirsiniz. Bu ise Coca-Cola'dı. Bu ne değil? Bu sudu, Coca-Cola. Fosfat turşusu, bitki cevheri, kafein, tabii rayhe, karbon dioksidi, tabii boyak maddesi vesaire. Coca-Cola. Yok yok. Dayan, dayan. Biraz vereceğim. Hamsını içme. Bana da sakla. İç. Necedi? Dadlıdı? Yine bəxtim getirdi. Hay, bataryalar. Onlar yatır. Bataryalar boşalır. Bataryalar. Robi. Sen gedirsən. Ne istəyirsən? Görmürsən, mən oxuyuram. Belə, kübar xəbərlər. Sərlövhələrə baxaq. Rensar Bore Cenini Bankanapa Auto'ya vurulub. Məhşur bir veriliş hansı, söz söhbətə görə milyonlarla radio dinləyicilərinə rəğmən ləv qolunmuşdu. Çox ayıb. İki məhşur diskocaki Çevitovik yaxınlığındakı mehmanxanada tamam aşkar vəziyyətdə yaxınlanmışlar. Şübhəsiz hər ikisi hər şeyi inkar eləyir. Ha belə, necə ki Mariangelo Milato təksiblə çıxış eləyib və bunu yalan adlandırır. Dəhşətdir. Yox. Aha. Yox. Ola bilməz. Qoca Mina artıq 120 kiloqramdır. Tərcümə edirəm. Cümə və Mandiga məni uzaq səfər üçün təchiz olunmuş qayığa oturtdular. Bir neçə saatdan sonra
Onlar məni Robinson adasına çatdırdılar. Lakin mənim fikrim bundan belə burada deyildi. Budur bizim ada. Ha? Ha, çok güzeldi. Ha, ilahi. Bak bu başka mesele. Tanınmış teleparıcı okuyan kız adlandırılan Rafaella Cara gözlenilmeden Malta'ya kaçıp. Görünür bu yeni sevgi hikayetinin kahramanı. Zibil sayfalar çatmır. Sayfalar burada çatmır. Tasavvur edersen ben hiç vakit bilmeyeceğim. Rafaella kiminle kaçıp. Bu kim olabilir? Antonioni? Yok, Antonelli. Yok, anladım. Andriotti'di. İndi seçim ele. Ben? Eğer seçmek mütlaktırsa Andriotti'ni seçirim. Roberto! Magdo, Magdo. Roberto! Magdo, bu kim Magdo'da? Magdo. Robby! Magda! Magda, gelirim. Gelirim. Ben buradayım. Robby! Robby, ben buradayım! Magda, azizim. Robby, buraya gel! Magda, de görüm Rafaella Cara kiminle kaçıp? Michelangelo, Antonelli ile yoksa Lorenzo ile olan Antonelli ile. De, bana yalvarırım. Doğrudur ki yanvarda keçirilecek figurlu moto yarışları lağ verirler. Azizim, bir dakika dayan. Ben orada gözle. Ben indi gelirim. Dur orada. Gözle azizim, gözle. Ben seni kömək eləyərəm. Gözle beni. Robby, Robby. Bak da beni necə tapdın ha? Ben senin sağ olduğunu ümit edirdim. Ha. Ben daim sen aktarırdım. Ve nihayet poç göğe şey haber getirdi ki Robinson adasında ağ adam yaşayır. Bu göğe şey sen göndermiştin bana ha? Benim azizim. Ha. Benim azizim. Diye. Post göğerçiniyle. Magda bir dakika gözle. Sen ara Robby. Robby beni atma. Nihayet biz görüştük. Dayan. Cuma. Göğerçini sen göndermişsin. Niye bunu eləmişsin? İsteyirdim. Sen hoşbəxt olasın. Cuma. Ben seninle... Senin adamla da xoşbəxt olabilirdin. İndi isə gördüğün kimi benim dalımcan gəliblər. Mən getməliyəm. Bağışla. Yox, Robby. Sen getməli değilsin. Ama getmək istəyirsən. Mugunini. Bəlkə də bu yaxşılığadır cümə. Mənim üçün orada yaşamaq yaxşıdır. Sənin üçün isə burada. Biz seninle müxtəlif adamlarıq. Mən ağam. Sənsə qara. Yox, Robby. Mən qara, sənsə qurbağa. O ne deyilə, qurbağa? Zibil. Video as. Robby, bura gəl, tez ol. Bu kimdir belə, hə? Robby. Magda, sonra səni başa salaram. Bizimle gitmeyi onu teklif edebilirdin. Bize ki hemşe bir ev kulçusu lazım olur. Siz necə oldu ki siz sağ qaldınız? Mənim ərim ingiliscə bilmir. Onun əvəzinə həmişə mən danışıram. Elə de əzizim. Bir də çəkək. Zəhmət olmasa bura baxın. Bura baxın.
Çekirem. Siz neyin yiyirsiniz? Bir dakika. Bura gel azizim. Gel şekil çektirin. Kim mi? Siz neyin yiyirsiniz? Robby. Signor Roberto. Robby. Hey, tutun onu. Tez. Paolo Villaggio ritorna venerdì prossimo, sempre alle 20:30, accanto all'affascinante Ornella Muti, in Bonnie and Clyde all'italiana. Buon divertimento su Italia 1.